realdasız. Artıq axşam saatlarıdır və elə axşam saatları başladığı üçün Bakı yollarında nəqliyyatın sıxlığı daha da artmağa davam edir. Elə biz də hazırda Ziya Binyadov Dərnəgül istiqamətindəyik və burada hər iki tərəfdə, hər iki istiqamətdə nəqliyyatın sıxlığı müşahidə olunur. Qeyd edim ki, əvvəllə pik saat deyilən bir deyim var idi ki, yalnız bu pik saatlarda nəqliyyatın sıxlığı müşahidə olunurdu. Amma artıq gün istənilən saatda istəyir səhər, istəyir gün orta, istəyir də axşam saatlarında nəqliyyatın sıxlığı müşahidə olunur. Düzdür, gün orta saatlarında nəqliyyatın sıxlığı bir az olsa azalsa belə səhər və axşam saatlarında nəqliyyatın sıxlığı artıq çox yüksək həddə çatır. Bir məlumat da nəzərinizə çatdırmaq istəyirəm ki, biraz bundan əvvəl Nəsimi rayonu Hüseyin Seyidzadə küçəsi körpünün üzərində yol nəqliyyat hadisəsi baş vermişdi ki, və bu hadisə nəticəsində 4-cü mikrorayon istiqamətində avtomobillərin hərəkətinə məhdudiyyət qoyulmuşdu və artıq həmin qoyulan məhdudiyyət aradan qaldırılıb. Eyni zamanda hazırda ümumiyyətlə Bakının küçə və prospektlərində sıxlıq müşahidə olunur ki, bu sıxlıq 13 küçə və prospekti əhatə eləyir. Həmin küçə və prospektləri nəzərinizə çatdırım ki, Ali Mustafayev küçəsi Ziya Bünyadov prospekti istiqamətində, Ziya Bünyadov prospekti Müzəffər Nərmanov küçəsindən kəsişmədən 20 yanvar metro stansiyası istiqamətində, Əbdülvahab Salamzadə küçəsi Ziya Bünyadov prospekti istiqamətində, Tibrisi prospekti İzmir küçəsindən kəsişmədən 20 yanvar metro stansiyası istiqamətində, Tibrisi prospekti 20 yanvar metro stansiyasından mərkəz istiqamətində, Bakıxanov küçəsi İnşaatçılar prospekti ilə kəsişmədən Dədə Qorqud park istiqamətində, Atatürk prospekti Ziya Bünyadov prospekti istiqamətində, Xətai prospekti Heydər Əliyev prospekti istiqamətində, Heydər Əliyev prospekti Köməkçi yol mərkəz istiqamətində, Bakı-Sumqayıt şosesi 20 yanvar metro stansiyası istiqamətində, Babək prospekti mərkəz istiqamətində, Binəqədi şosesi Azadlıq prospekti metro stansiyasından Binəqədi qəsəbəsi istiqamətində və nəhayət 8 noyabr prospekti Süleyman Əhmədov küçəsindən kəsişmədən Zığ şosesi istiqamətində sıxlıq müşahidə olunur. Ümumiyyətlə, bu sıxlığın aradan qaldırılması istiqamətində aidiyyəti dövlət qurumları tərəfindən müəyyən işlər görünür. Eyni zamanda dövlət yol polis əməkdaşları tərəfindən də sıxlığın aradan qaldırılması istiqamətində həmin intensiv olan küçə və prospektlərdə onlar tərəfindən də müəyyən işlər görülsə də bu sıxlığın hələ də aradan qaldırılması mümkün olmayıb. Yəni həmin əməkdaşlar, müəyyən dövlət qurumları həmin sürücülərə alternativ yollardan istifadə etmələrini tövsiyə edirlər. Eyni zamanda sıxlığın qarşısını almasının digər bir köməkçi vasitəsi isə təbii ki, ictimai nəqliyyatdan istifadə olunmasıdır. Fərdi avtomobillərə üstünlük verilməməsidir. Eyni zamanda artıq elə yeni mövsümün biz 4-cü günündəyik və elə bu yeni mövsümün 4-cü günündə də sıxlıq pik həddə çatmağa davam edir və bu səbəbdən metronun stansiyalarında da intervalın demək olar ki, həcmi vaxtı azaldılıb və artıq sərnişinlər, yəni həm ictimai nəqliyyatdan, həm də metrodan rahat bir şəkildə istifadə edə bilərlər. Biz hər birimiz birliyi olsaq və bütün qaydalara, qanunlara, eyni zamanda deyilən tövsiyələrə əməl etsək, sıxlığın qarşısını ala bilərik. Bizdən hələlik bu qədər, realda qalın.